Şuya atılan İskəndər raketlərinin Ermənistan'a hardan gəldiyi sualı eyni zamanda Moldova mediyasında işıqlandırılıb. Noy Informatsiya portalının bu barədə məqaləsində deyilir. Rusiya Federal Təhlükəsizlik Xidmətinin hərbi əks-kəşfiyyat şöbəsi Ermənistanda qeydiyyatda olmayan və Qarabağ müharibəsi zamanı tətbiq edilən İskəndər raketləri ilə bağlı istintaq başlatıb. Azərbaycan rəhbərliyi özü qaçaqmalçılıq yolu ilə Ermənistan tərəfinə silah tədarük edildiyinə dair dəfələrlə bəyanat verib və qaçaq silah təchizatı sxemlərində iştirak edənlərə qarşı sərt tədbirlər görülməsini tələb edir. Azərbaycan ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentliyi Anama minaların təmizlənməsi zamanı martın 15-də Şuşa şəhərində tapılan 2 İskəndər raketinin qalıqlarını Bakıda sərgiyə çıxarıb. Ermənistan bu raketlərdən istifadə etdiyini təqzip edib, lakin tapıntılar bunun əksini göstərir. Qalıqlar bir-birindən 780 metr məsafədə idi. Son istintaq göstərdi ki, Şuşa şəhəri istiqamətində İskəndər M raket atılıb, deyə Anama əməliyyat qərargahının rəisi İdris İsmayilov bildirib. Bununla belə Rusiya Müdafiə Nazirliyi Dağlıq Qarabağda münaqişə zamanı İskəndər raket sistemlərindən heç birinin istifadə edilmədiyini ifadə edib. Nazirlik raketin bütün sursat ehtiyatının Ermənistan silahlı qüvvələrinə məxsus anbarlarda qaldığını vurğulayıb. Ehtimal olunurdu ki, Ermənistana İskəndərin ixrac variantı Yəni modifikasiya olunmuş İskəndər-E raketləri verilib. Çünki 500 kilometr məsafədə İskəndər-M-in -E ora gətirilməsi beynəlxalq öhdəliklərin pozulması hesab olunur. Beynəlxalq öhdəliklərə əsasən 300 kilometrdən çox mənzilli ballistik raketlərin ixracı qadağan olunur. Bununla belə açıqlanan məlumatlara əsasən ərazidə tapılan raket İskəndərin Rusiya variantı olan uzunmənzilli raket olub. Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov məsələni şərh edərkən Kremlenin qalıqları Rusiyada tapılan İskəndər raketinin haradan gələ biləcəyinə dair təsəvvürü varmı? Sualına cavabında bu barədə məlumatının olmadığını söyləyib. Maraqlıdır ki, Erməni tərəfi İskəndərin istifadəsini gizlətməyib. Ermənistanın baş naziri Nikol Paşinyan müsahibələrindən birində Dağlıq Qarabağdakı müharibə zamanı istifadə olunan İskəndərin partlamadığını və ya 10%-inin partladığını deyib. Düzdür, sonradan onun mətbuat xidməti baş nazirin səhv məlumatlandırıldığını deməklə bəyanatı təqzip etdi. Ərşənin keçmiş prezidenti Serj Sarkisyan da bir müsahibəsində bildirib ki, Erməni hərbiçiləri döyüş əməliyyatlarının başlanğıcında İskəndərdən istifadə edə bilərdi. Ermənistan Müdafiə Nazirliyinin keçmiş hərbi müfəttişi Movses Akopyan da İskəndərin istifadəsindən danışıb. O bildirib ki, Ermənistan ordusunun İskəndər raketlərinə sahib olduğu hələ 2016-cı ildə Azərbaycan tərəfinə məlum olub. Raketlər həmin vaxt İrəvanda ki hərbi paradda nümayiş olunub və daha sonra rəsmi məlumatlara görə Bu silah Ermənistan'a kollektiv təbrikəslik müqaviləsi təşkilatı çərçivəsində Rusiya tərəfindən verilib. Bununla belə Şuşada tapılan raket qalıqlarının işarələnməsi onların Rusiya ordusuna məxsus İskəndər M kompleksindən atıldığına dəlalət edir. Bu silahlar yuxarıda qeyd olunduğu kimi beynəlxalq müqavilələrə əsasən heç bir şəkildə Ermənistan ordusunun arsenalında ola bilməz. Qalpələr onların ya Ermənistan ərazisindən ya da Ermənistan ordusunun nəzarətində olan Qarabağ ərazilərindən atıldığını göstərir. Məqalədə belə deyilir: